Hər birinizi salamlayıram. Bugünkü videomuzda isə biz gördüyünüz vəsaitdən, Svanla, deməli, öyrənəcəyik attributive and predicative adjectivlər. Deməli, sifətlər cümlədə əsasən iki yerdə işlənə bilir. Most adjectives can go in two main places in a sentence. Ya ismi təyin edib onun önündə gəlirlər, bu zaman biz onlara deyirik attributive adjectivlər, ya da ki cümləyə link verblərlə birləşirlər, onlardan sonra deməli isim istifadə edilmir. Biz bunlara deyirik predicative adjectivlər. İndi qaydalarla tanış olaq. With a noun usually before it, this is called attributive position. Deməli, adətən təyin etdiyi ismin önündə gələnlər attributive positiondadır, təyin funksiyasındadır. New secretary, məsələn, burada secretary-ni təyin edir new, olur attributive adjective. A rich businesswoman, burada da rich sözü ismin önündə gəlibdirsə, attributive positiondadır, deməli, təyin funksiyasındadır. In older English, it was quite common to put adjectives after nouns, especially in poetry and songs. Yəni, bu attributive adjectivlər təyin etdiyi ismin önündə gəlir. Amma qədim ingilis dilində, xüsusilə də poeziyada və mahnılarda bəzən olubdur ki, tərsinə də verilib. Yəni, təyin etdiyi isimdən sonra işlənib. Amma bu çox işlək deyil təbii ki. He came from his palace grand. Yəni, burada grand palace yox, palace grand deyiblər. İndi qədim ingilis dili poeziyada, mahnılarda istifadə edilə bilər. Mahnılarda xüsusilə də ola bilər qafiyə məqsədi ilə bəlkə çevrilib. Yəni, biz adətən, deməli, attributive adjectivləri istifadə edirik təyin etdikləri isimlərin önündə. After be, seem, look, become and other linking verbs. Yəni, o link verbləri tanıyırsınız. Yəni, bu link verblərlə cümləyə birləşib cümlənin xəbəri olan adjektivlər isə predicative positiondadır, yəni predicative adjektivlər deyirik. That dress is new, yəni new-dan sonra isim gələndə olur attributive adjektiv. Amma burada is new deyirsə, isim yoxdur, link verblə cümlənin xəbəri isə predicative positiondadır. İndi, adjectives used only before nouns, ancaq isimin önündə gələn adjektivlər, sifətlər. Yəni, bu sifətlər aşağıda yəni, işarə etmişik, bunlar ya sadəcə isimin önündə işlənir, ya da mostly, yəni əksərən işlənir. Məsələn, elder və eldest sözlərinə baxaq. My eldest sister is a pilot. Yəni, bu elder, eldest deyir ki, bunları older, bunları müqayisə edək. Eldest sister, yəni təyin etdiyi ismin önündə gəlir elder, attributive adjectivdir. Amma o tərəfdə she is 3 years older than me dedik. Burada artıq elderni older ilə əvəz etdik. Predicative position-a keçən kimi. Live sözü. Buradakı live-dır, yaşamaq deyil bu. Live canlı deməkdir, yəni yaşayır, nəfəs alır deməkdir. Yəni not dead, ölü deyil. Məsələn, biz canlı balıq demək istəyiriksə, a live fish, canlı balıq, diri balıq. It is still alive, o hələ də canlıdır. Amma biz deyə bilmərik ki, an alive fish. Çünki live attributive adjective olub, təyin etdiyi isminin önündə işlənir. Amma alive predicative adjectivdir. Biz bunu istifadə etmirik ismin önündə. Old sözü, məsələn. Deməli, old sözü referring to relationship that have lasted a long time. Old sözü əgər attributive adjective kimi istifadə olunursa təyin etdiyi ismin önündə, o zaman verdiyi məna odur ki, uzun müddətli əlaqəm var deməkdir. Məsələn, an old friend, köhnə dost. Məsələn, mən deyirəm ki, my old friend, mənim köhnə dostum. O demək deyil ki, mənim dostum yaşlıdır. Dostumun yaşı bəlkə də çox deyil. Sadəcə mən ona old friend deməyim odur ki, yəni biz uzun müddətdir bir-birimizi tanıyırıq deməkdir. Deyir, yəni not the same as a friend who is old ifadəsi ilə an old friend eyni deyil. Old sözü attributive adjective kimi işləndikdə, məsələn, old friend o mənası o olur ki, uzun müddətdir əlaqəmiz var, köhnədən tanıyıram. Amma artıq burada a friend who is old, o deməkdir ki, yaşlı olan dostum. Artıq bunun yaşlı mənasındadır ki, yəni kim ki yaşı çoxdur. Gördüyünüz kimi mənasında fərq var. Little sözünə compare müqayisəsinə baxaq. Bu aiddir British English-a. Deməli, British English-da little sözünü deməli daha çox attributive adjective kimi, predicative adjective kimi small-la əvəz edirlər. Ona görə bu qaydada yazılıb a nice little house. Deməli, gözəl, balaca bir ev. The house is quite little-da demək olar, amma sadəcə British English-da bu o qədər də istifadə edilmir. Balaca deyib olar, məsələn, predicative funksiyasında little-ı əvəz edirlər small-la. Ona görə də the house is quite small, oldu small predicative adjective, little house, little oldu attributive adjective.
Ve diğer sözler var ki, me, she, bloody, future, main, bunları biz istifadə edirik, ancaq gördüyünüz kimi attributive adjective kimi. Bunları yazıbdır ki, üstünə xətt çəkib, yəni bunları predicative adjective kimi vermək olmaz. He is a mere child, o tək uşaqdır. It is sheer madness, bu tam dəlilikdir, büsbütün ağılsızlıqdır, dəlilikdir. You bloody fool, bloody özü qanlı deməkdir, amma burada nida işarəsi də var da, sən qanlı axmaqsan deyil. Yəni, bloody-nin mənası Azərbaycan dilində də biz deyirik ki, məsələ, lənətə gəlmiş, nə bilim, adı batası lənətə gəlmiş, bax, bu cür mənalarda da işlənir. You bloody fool, yəni o mənada gedir, sən lənətə gəlmiş axmaq. I was studying for my future career as a lawyer. Mən gələcək kariyeramı vəkil olaraq, hüquqşünas olaraq oxuyurdum. Burada da future career, yəni future attributive adjective olur, amma my career is a lawyer was future deyə bilmirik. Çünki bu gördüyünüz adjektivlər cümlədə attributive positionda istifadə edilir, predicative positionda istifadə edilmir. Və yaxud da main sözü. This is the main problem. Bu, əsas problemdir. Main özündən sonra isim də gələcək. This problem is main. Ancaq biz bu şəkildə istifadə etmirik. Və burada bəzi adjektivlər var ki, sifətlər var ki, xüsusilə də A ilə başlayan sifətlərdir ki, bunlar deməli. Bu da tərsinədir. Bunlar ancaq predicative adjective olur, amma attributive adjective olmur. Məsələn, gördüyünüz kimi burada yazılıbdır. Bax, oblaze. Oblaze parıltılı deməkdir. Afloat. Afloat suyun üzündə duran deməkdir. Suyun üzündə üzən. Bir dənə də afloatun mənası var. O da borçsuz deməkdir. Kimsə borcunu qurtardı, heç kəsə borçlu deyil, o da afloat gedir. Suyun üzündə üzən, sonra parıltılı, afraid qorxmuş, alight yanan, alike bənzər, alive canlı, alone yalnız, asleep yuxulu, awake oyaq. Biz bu adjektivləri yadımızda əzbər saxlayırıq ki, bunlardan sonra istifadə etməyək isimdən. The baby is asleep. Uşaq yuxludur. Asleep burada predicative adjektivdir. Amma biz bunu mütləq yatan uşaq deyəndə, yatmış uşaq deyəndə, məsələn, a sleeping baby deməliyik. Çünki biz desək ki, an asleep baby, o əslində səhv ifadədir. Əslində deyir ya. Yəni, ingilis dilini öyrənən insanlar danışanda, çünki biz birinci ən təzə-təzə öyrəndə Azərbaycan dilində düşünürük. Məsələn, deyirəm, yuxlu uşaq. Yuxlu deyəndə ağlıma ilk asleep gəlir. Sonra deyirəm, asleep baby. Qulaq asan səni başa düşür. Sadəcə cümlə struktur cəhətdən, qrammatik cəhətdən yanlış olur. Məsələn, ona görə də əslində bu qaydaları bilmək və plusdə tətbiq etmək çox əladır. Yəni, düzgün cümlə quruluşu üçün bəzən deyirlər ki, qrammatikanı at, çünki danışıqda lazım deyil. Yəni, onunla mən razı deyiləm. O şəkildə qrammatika bizə danışığımızda lazım deyil ki, biz həmin mühitin içində böyüyək. Məsələn, biz ingilis dilində danışan bir ailədə böyüsək, o cür dillə, məsələn, o dillə əhatə olunsaq, bəli, bizə qrammatika lazım deyil. Biz insanlarla ünsiyyətə girə-girə onu öyrənəcəyik. Yox, əgər mən burada Azərbaycanda otururam, ətrafımda danışan yoxdur ingilis dilində və mən burada ingilis dili öyrənirəm və deyirəm, yox, mən qrammatika öyrənməyəcəm. Lüğət də öyrənməyəcəm, ancaq əyləncəli metodlarla mən ingiliscə danışacağam. Bu, biraz yəni ağla batan deyil. Çünki xarici dili öyrənirsənsə, danışığı da öyrənirsənsə, sən cümlə qurmalısan. Cümlə qurmaq üçün də nə lazımdır? Sözlər lazımdır, amma bir topa sözü bir yerə biz necə olsa düzə bilmir yaxı. Onları düzgün şəkildə qurmaq üçün də bizə qrammatika lazımdır yəni. Məsələn, bu özü bu predicative adjektivlər, attributive adjektivlər ən çox edilən səhvlərdən biri olur. Məsələn, bu asleep sözünü çox adam istifadə edir, yəni attributive adjektiv kimi də. Amma qaydanı bilsək, daha düzgün şəkildə cümlələrimizi qursaq, təbii ki, daha yaxşı olar. Deməli, biz the baby is asleep dedik, a sleeping baby dedik. The ship is still afloat. Yəni, gəmi hələ də suyun üzündədir, afloat. Amma suyun üzündə duran yarpaq deyəndə a floating, floating ləvəzi olundu, floating leaf. He was afraid, amma heç vaxt deyə bilmərik, an afraid man. Çünki afraid predicative adjektivdir. A frightened man, qorxmuş kişi. The adjectives ill and well are most common after verbs. Yəni, will və ill adjektivləri özü də, adjektiv deyirəm, deyəcəksiniz, will zəfdir, bəli, will zəfdir, will amma həm də necəsən, yaxşıyam, sağlamlıq mənasında, yəni səhətim yaxşıdır mənasında adjektivdir. İl və vil özü də feillərdən sonra istifadə edilir. Gəlin, baxaq, müqayisə edək. He is very well, o çox yaxşıdır. Məsələn, deyirlər, atan necədir? Yaxşıdır. Amma mən özündən sonra isim olsa, well, mən deyə bilmərəm. Çünki well özü də, bax, bu mənasında bilirsiniz ki, adjektivdir və attributive adjektiv kimi istifadə edilmir.
A healthy man deyə bilərsiz, isimlə, isim yəni önündədirsə, fit man deyə bilərsiz. Məsələn, çox insanlar deyir, xəstə insanlar ill people, amma əslində bu ill people yoxdur, səhvdir. Çünki ill attributive adjective-dir, predicative adjective-dir. Biz onu link verb-dən sonra istifadə etməliyik. You look ill, sən xəstə görünürsən. Yox, əgər ismin önündə işlənirsə, o zaman əvəz edirik, məsələn, take care of sick people. Deməli, attributive adjektivlər təyin etdiyi isimlərin önündə gəldi, predicative adjektivlər link verblərlə cümləyə birləşdi və bir də bu cür strukturda görə bilərsiniz, sifətlər bu cür də istifadə oluna bilir, fail, tamamlıq, sonra sifət. Fail, tamamlıq, sonra sifət. Məsələn, I'll get the car ready. Mən maşını hazır edəcəm. Get, fail, the car obyektimiz, ready, bu da adjektivimiz. Do I make you happy? Mən səni xoşbəxt edəcəm mi? Sual verir hələ. Make you happy. Make fiilimiz, you deməli obyektimiz, happy isə adjektivimiz. Let's paint the kitchen yellow. Burada da gəl mətbəxi sarı rəngdə rəngləyək. Paint fiilimiz, kitchen tamamlığımız, yellow da sifətimiz. Yəni fiil, obyekt sonra adjektiv şəklində də istifadə edilə bilər.